Ve verilişimizin sonunda size güzel bir şergini təqdim edəcəyik. Söhbət Vətənim Mənim adlı mahnıdan gedir. Demek 1981-ci ildə rejissor Ruslan Şahmalıyevin ve ssenari müəllifi Ruslan Şahmalıyev ve Vaqif Səmədoğluna aid olan bir film konsert çəkilir. Nəğməkar Torpaq adlı söz gedən film konsertdə tanınmış müğənnilərimiz ifa ediblər. Orada həm xalq melodiyaları səslənir, həm estrada mahnıları, həm muğam səslənir. Bir çox bəstəkarlarımızın ve eləcə də ifaçılarımızın yer aldığı film konsertdə diqqəti cəlb edən Vətənim Mənim mahnısını isə Xeyransa Məmmədova ifa edir. Vətənim Mənim mahnısının musiqisi Mehriban Əhmədovaya, sözləri isə İbrahim Göyçarlıya aiddir və onun ilk ifaçısı görkəmli sənətkarımız Şövkət Ələkbərov olub. Xeyransa Məmmədova isə film konsertdə bunu ifa edir ki, onun cəmi 12 yaşı var idi. Onu da bildirim ki, uşaqlıq yaşlarından Xeyransa Məmmədova xüsusi istedadı ilə seçilərdi. Hələ 1980-ci ildə Heydər Əliyev adına sarayda vaxtilə Ulu Öndərin iştirak etdiyi bir konsertdə o Cahangir Cahangirovun ana kür mahnısını ifa edir və bu ümumi liderin çox xoşuna gəlir. Səhnə arxasına gələrək ona öz müsbət sözlərini, xoş ifadələrini səsləndirir və ardınca biləndə ki, o şəkər xəstəliyindən əziyyət çəkir, ona ayrıca bir həkim ayrılmasını da tapışırır. Çox təəssüf ki, həyatdan vaxtsız köçür Xeyransa Məmmədova. Cəmisi 29 il yaşayır. Amma biz verilişimizin sonunda onun ifasında Vətənim Mənim mahnısına 29 yaşında deyil, 12 yaşındakı ifası ilə sizə təqdim edib hələlik deyirik. Gələn görüşlərə qədər. Vətənim mənim.